Teşekkür ederim Hürmet Hanım Sadir Elmam Elmada. Teşekkür ederim. Kifayet kadar aydın ve konkret tasvat yarattığı kanun layihası hakkında. Ve bu değişiklikler elbette kanunverici bakımından da ehemmiyyatlıdır. Buna ses vereceğim. Lakin derman basayla bağlı Hürmet Hanım Sadir defalarla milletvekilleri seviyesinde, Milli Meclis seviyesinde en müxtəlif meselelerin müzakirəsində onun keyfiyyəti və qiymətinə bağlı məsələlər qaldırılıbdır. Bu məsələyə nəyədə aydınlık gətirilməlidir və çalışılmalıdır ki, imkansız ailələrin əlçatanlığı olsun bu dərmanlara, xüsus olaraq pensiya alanların, bu pensiya alıban özünün xəstəliyi ilə bağlı əvvəlin keyfiyyətli, ikinci də əl çatmaq imkanı verən bir qiymət olsun. Bunun üçün bizim təklifimiz də olubdur. Ki, olmazmı ki, daha çox istifadə edilən dərman vasitələrinə əlavə dəyər vergisi ya azaldılsın, ya tamirlərdən qaldırılsın. Bu məsələni hansı səviyyədə müzakirə etmək lazımdır? Xahiş edirəm bu məsələyə xüsusi diqqət etsin. Bunun üçün mən söz aldım, çox sağ olun.